Ucar rayonu ərazisində yol nəqliyyat hadisəsi baş verib. Hadisə ötən gün akşam saatlarında Bakı-Qazax əsas magistral yolunun 242-ci kilometrliyində Ucar rayon ərazisində qeydə alınıb. Zərdab sakini Natiq Əskərovun idarə etdiyi Fiat markalı minik avtomobili ilə Goranboy rayon sakini Arzu Fətəliyevin idarə etdiyi çınqıl daş ilə yüklənmiş Kamaz markalı yük maşını toqquşub. Nəticədə yük maşını yolun hərəkət hissəsini aşıb, sürücü isə aldığı xəsarətlə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Məlumata görə hadisəyə səbəb minik avtomobilinin Kamazın qarşısına çıxması olub. Faktla bağlı Baş Dövlət Yol Polisinin istintaq və tədqiqat şöbəsində araşdırma aparılır. Cabir Məmmədov, Rəşid Rəşidov, Səs TV, Ucar.